Mən uşaqlıqdan aşıq ədəbiyyatı ilə bağlıyam. Buna səbəb mənim ata-anamın, babalarımın saza aşığa maraq olub. Ki bizim evimizdə tez-tez aşıq Əsəd, aşıq Mirzə, aşıq Məhəmməd başqaları olardılar. Demək, uşaqlıqdan saz havaları, aşıq şeiri mənim iliyimə qanıma hopmuşdur. Əlbəttə, kök və budaq problemi maraqlı problemdir. Mənə elə gəlir ki, hər hansı xalqın böyüklüyü onun sayının çoxunda, azlığında deyil. Bir də onun böyüklüyü, mədəniyyəti öz kökünə, əzəliyinə, babalarına hörmətdə və ehtiramdadır. Kökdən ayrılan nə olar? Heç nə, hara çıxar. Mənim yadımdadır bir dəfə Səməd Vurğun Xaqani 25-də Natavan klubunda aşıqlardan danışarkən dedi, biz Ələsgəri ona görə sevirik, istəyirik. Ona görə yox ki, qayıdıb Ələsgər olaq. Biz Ələsgəri ona görə təbliğ edirik ki, biz öz kökümüz, öz sazımız üzərində inkişaf edək. Və mən aşıq alı dedikdə, son illərdə aşıq alını təbliğ etdikdə, məqsədim o deyil ki, qayıdıb aşıq alı olaq. Xeyr, mənim məqsədim odur ki, aşıq alı kimi kökümüzə, özümüzə bağlı olaq. Öz sazımız, sözümüz üzərində inkişaf edək. Hər novatorluq, hər yenilik elə yenilik deyil. O yenilik, o novatorluq gözəldir ki, öz kökü ilə, öz milli qaynaqları ilə bağlıdır. Aşıq birliyinin yaranması ilə əlaqədar söhbətlər oldu. Və bu birlik təsadüfi yaranmadı. Ona görə yarandı ki, Respublikamızda 500-dən artıq aşıq fəaliyyət göstərir. Bu ideoloji cəbhədə böyük bir ordudur. Bu artıq Mərkəzi Komitənin qərarında da deyilir. Lakin bu aşıqların əksəriyyəti uzun müddətdir ki, müəyyən bir məktəb görmür. Müəyyən bir təşkilat yoxdur ki, bunları birləşirsin, onları inkişaf etsin. Bu ulus sənətə bir yeniləşmə, bir canlanma, təzələmə gətirsin. Bu baxımdan da demək, aşıqlar birliyinin qarşısında çox mühüm məsələdir. Elə aşıqlarımız var ki, doğrudan da dövrün zamanın tələbinə cavab verir. Elələr də var ki, çayxanalara özlərini verir. Yüngül şeylər yazırlar. Hətta zamanımızdan səsləşməyən yazılarını kasetlərdə yayırlar. Ki, bu haqda bu günlərdə Azərbaycan gənclərində haqlı bir məqalə çıxmışdı o elə aşıqların haqqında.